Deməli, bugünkü dərsimiz olur qısnama və yaxud da ki, bullying digər adından. Burada kitabda müəyyən hissələr var qısnama ilə bağlı əlavə verilən məlumatlar. Bu hissələri oxuyasınız, onları PDF-də var daha doğrusu, çox vurğulamayacağam. Sadəcə olaraq qısnama ilə bağlı onu deyə bilərik ki, qısnama bir insanın digər insanlar tərəfindən sıxışdırılması və belə deyək də ona bir fiziki və yaxud da ki, verbal olaraq bir əziyyət verilməsidir. Bununla bağlı müəyyən alimlərin araşdırmaları var. İlk olaraq qısnamanı, yəni biz indi adlandırdığımız bullyingi mobbing adlandırıblar. Sonra bu termin dəyişibdir və bu termini əvvəlcə heyvanların kollektiv olaraq hər hansı bir növün nümayəndəsinə qarşı hücum eləməsi kimi təsvir eləyiblər. Sonralar bu termini bullying kimi əvəz eləyiblər. Sonralar nə bilim bu termin haqqında müəyyən fikirlər irəli sürüblər. Buna təriflər irəli sürüblər, təriflər veriblər və hal-hazırda bu mobbing və bullying fikirlərini bir-birindən ayırd eləyirlər ki, bullying bir adamın kiməsə belə deyək də fiziki və yaxud da ki, sözlərlə sıxışdırılmasıdır. Mobbing isə qrup şəklində kiminsə zorakılıq tətbiq olunmalıdır. Bu mobbinglə bullying haqqında ümumi məlumatlardır. Sonra burada bir Farringtonun, ingilis kriminoloqun bullying haqqında dediyi bir fikir var ki, bullying güclü şəxsin zəif şəxsə təkrarlanan fiziki və belə deyək də psixoloji olaraq əzab verməkdir. Bu bullyingə belə bir tərif verir. Bullyingin ümumi olaraq tərifidir. Və bullying bizim çox bir mühitdə görə bilərik. Sinif mühitində və yaxud da dost yoldaş mühitində, hər yerdə bir insanın digər insanlara qarşı, digər bir şəxsə qarşı zorakılığını görə bilərik. Və bullying o demək deyil ki, bir insan bir digər şəxsə hər hansısa bir vəziyyətdə bircə dəfə bu hadisə baş verir. Bu bullying sayılmır. Yəni münaqişə bir dəfə olursa bu bullying sayılmır. Yox, bu davamlı olaraq təkrarlanan bir zorakılıq halısa, psixoloji və yaxud da fiziki olaraq, bu zaman biz bunu bullying adlandırırıq. Yəni giriş hissədə bunun haqqında çox danışmaq istəmirəm, çünki elə yəni çox çətin anlayışlaşıb bir şey deyil. Yəni kiməsə zorakılıq tətbiq eləməkdir və bunun da növləri var. İndi bununla bağlı ümumi olaraq danışacağıq. Dedik ki, bullying anlayışı ilk olaraq mobbing formasında formalaşıb, sonradan mobbinglə bullying anlayışları dəyişib. Hal-hazırda isə biz bullying terminindən istifadə edirik. Mobbingdən istifadə eləmirik. Bullying haqqında da qısa tərif verdi ki, bullyingi Farrington adlandırır ki, bullying odur ki, bir şəxs, güclü şəxs, bu söz olaraq ola bilər və yaxud da güc olaraq ola bilər, hər hansısa digər bir şəxsə psixoloji və fiziki olaraq zorakılıq tətbiq eləməyidir. Bu bullying. Bullyingin səbəbləri çoxsaylı ola bilər. Burada bir çox səbəblər ola bilər. Milli ola bilər, etnik ola bilər, cinsi ola bilər, dini müxtəliflik ola bilər. Yəni öyrənməklə bağlı çətinliyə görə ola bilər, yaş fərqinə görə ola bilər, ailə vəziyyətinə, yaşadığı mühitə, statusa, adamın deyək ki, geyim tərzinə görə müxtəlif formalarda bullyingin baş vermə səbəbləri ola bilər ki, yəni bu müxtəlif formalara görə bir insana bullying oluna bilər. Və bullyingin ən çox belə deyək də gözə çarpan olduğu yer məktəbdir. Məktəbdə şagirdin bullyingə məruz qalmağı çox belə deyək ki, azınacaqlı prosesdir. Çünki onun şəxsiyyət kimi yetişdirilməsində bullying ona çox böyük fəsadlar törədir. Bullyingin ona olunmağı. Həm ailə mühitində, həm də məktəb mühitində. Çünki gələcəkdə belə deyək, cəmiyyətin belə deyək, sağlam olmayan, fiziki cəhətdən yox təbii ki, yəni belə deyək, düşüncə cəhətdən sağlam olmayan bir fərdinə çevrilir və bu gələcək üçün də problemdir. Bütün cəmiyyətə. Gələk indi bullyingin növlərinə. Əsas öyrənməli, bilməli olduğumuz şeylər bunlardır. Deməli, bullyingin növləri var və burada ilk olaraq biz bully sözünün nə olduğunu dərk eləməliyik. Bully kimdir? Bully burada əziyyət verəndir. Yəni, zorakılığı tətbiq eləyəndir. Kim ki, əziyyət verirsə, kim ki, zorakılığı tətbiq eləyirsə, o bully sayılır. Yəni, əziyyət verən sayılır. Zorakılıq eləyən sayılır. İndi gələk məqsədinə görə bullyingin bölünməyinə. Məqsədinə görə bullying bölünür məqsədli və məqsədsiz. Məqsədlisinin də özü iki yerə bölünür. Düşünülməmiş və tədris bullyingi. İlk olaraq buna baxaq, görək nə demək istəyir. Deməli, bullying məqsədinə görə bölündü iki yerə. Məqsədli və məqsədsiz. Bunu da bölən Avstriya psixoloqudur, Rigvidi. Yəni, məqsədindən asılı olaraq deyir ki, bullying olur məqsədli və məqsədsiz. İlk olaraq baxaq məqsədli bullying. Adından göründüyü kimi deyir, bullying qəsdən olunursa, sən bu zorakılığı başqasına qəsdən edirsənsə, yəni bully, zorakılığı törədən kiməsə qəsdən nəyisə eləyirsə və bundan həzz alırsa, incitmək buna xoşuna gəlirsə, bu zaman bu adlanır məqsədli bullying. Çünki burada konkret olaraq istəyərək eləyirsən bunu. Məqsədsiz nədir? Məqsədsizdə konkret bir məqsəd yoxdur. Kimisə incitməklə bağlı, kiməsə pislik eləməklə bağlı bir məqsədin yoxdur. Sadəcə olaraq sən bunu düşünmədən, fikirləşmədən eləyirsən. Yəni, eləyənində bir konkret olaraq qarşındakını incitmək məqsədi yoxdur,
Sadəcə olaraq sən elədiyini düşünmədən eləyirsən və həmin insana qarşı zorakılıq olmuş olur sənin elədiyin hərəkət. Bu da dedik 2 yerə bölünür. Düşünülməmişə və tədris bullyinqinə. Düşünülməmiş bullyinq münasibətlə bağlı bullyinqdir. Yəni burada sən kimləsə zarafat eləyirsən deyək ki, onu cırnadırsan, öz aləmində zarafat eləyirsən, cırnadırsan. Amma onu incitmiş olsan. Bu düşünülməmiş bullyingdir. Yəni münasibətlə bağlı bullyingdir. Deyək ki, dostundur, sən bu dostunu daimi olaraq uşaqların içində zarafat eləyirsən. Deyirsiniz, gülürsüz, amma o adam gülmür. Elə başa düşsən ki, sən elədiyin zarafat ona da xoş gəlir. Amma əslində ona xoş gəlmir. Sən düşünmürsən ki, onu incidərsən. Sadəcə olaraq zarafat kimi yanaşırsan, amma o zarafat kimi yanaşmır, o inciyir səndən. Bu düşünülməmiş bullyingdir. Tədris bullyinqi isə öyrənmə prosesi zamanı olur. Deyək ki, sən uşağı öyrətmək istəyirsən, amma uşaq nəyisə dərk eləmir. Sən deyək ki, o zaman onunla zarafatlaşırsan və yaxud da ki, ona fərqli formada, belə deyək də, yanaşırsan, sərt bir söz işlədirsən, onu öyrənməsi üçün. Və yaxud da onu öyrənməyə təhrik eləyəcəyini düşünsən də, dediyin sözlər onu öyrənməyə təhrik eləmir. Əksinə, onu öyrənmədən soyudur. Və bu zaman sənin elədiyin hərəkətlər adlanır tədris bullyinqi. Sən müəllim olaraq burada uşağı soyutmaq istəmirsən. Yəni tədris prosesindən uzaqlaşdırmaq və yaxud da onu incitmək istəmirsən. Əksinə onu prosesə cəlb eləmək istəyirsən. Amma sadəcə olaraq elədiklərin uşağı tədrisdən uzaqlaşdırır və özünü belə deyək pis hiss eləməyinə gətirib çıxardır. Bu adlanır ki, tədris bullyinqi. Deməli, bullying məqsədinə görə bölündü 2 yerə. Məqsədli, məqsədsiz. Məqsədli odur ki, konkret olaraq istəyirsən kimsə incidəsən, bunu eləyirsən. Məqsədsiz odur ki, sən kimləsə 2 yerə bölünür. Düşünülməmiş tədris. Düşünülməmiş odur ki, sən kimləsə zarafat eləyirsən, münasibətlə bağlı bullyingdir bu. Amma onu incitdiyini bilmirsən. Bu düşünülməmiş olandır. Bu, belə deyək də, münasibətə görə olandır. Tədris bullyinqi isə odur ki, öyrənmə zamanı sən kimisə öyrədəndə ona hər hansısa bir çatışmazlıqlarını vurğuluyursan və yaxud da hər hansı elədiyin hərəkətlər onu incidir. Bu öyrənmə prosesi zamanı gedən bullyingdir. Bu da adlanır tədris bullyinqi. Bu getdi, məqsədinə görə olanlar. Gəldi indi davranışına görə. Yəni bullyingin, belə deyək, incidənin davranışlarına görə bullyingin növləri. Bullyingin növləri incidənin davranışına görə bölünür 2 yerə. Fiziki və qeyri-fiziki. Fiziki bölünmür, çünki fiziki deyək də hərəkətlərlədir, əl-qol hərəkətləri ilə, onu vurmaq falandır. Qeyri-fiziki isə özü 3 yerə bölünür. Verbal, qeyri-verbal, bir də ki, sosial. Verbal nədir? Sözlərləndir. Sən onu sözlərlə incidirsən. Qeyri-verbal jestlərindən, mimikalarından, müxtəlif belə deyək ki, baxışlarınla onu incitməyindir. Bu olur qeyri-verbal. Sosial bullyingdə isə sosial olaraq bir qrup olaraq onu incitirsiniz. Deyək ki, sinif yoldaşlarısınız, bir dənə sinif yoldaşlarınızın birini incitirsiniz. Bu adlanır sosial bullying. İndi açıqlamasına baxaq hamısının bir-bir. Fiziki bullying nə idi? Fiziki bullying kimisə vurmağın idi. Sən konkret olaraq kimisə vururdunsa, bu məqsədli formada da ola bilər. Məqsədsiz formada da, zarafat formasında da sən yanaşıb onu vura bilərsən. Amma bu hər iki formada necə bullying sayılır? Fiziki bullying sayılır. Həm məqsədli, həm məqsədsiz formada kimisə vurmağın, əl-qol hərəkətlərindən istifadə edərək onu incitməyin adlanır fiziki bullying. Yəni bullyingin belə deyək də, davranışına görə növlərində məqsədli, məqsədsizi də ayırd eləyə bilərik. Yəni bullyingin davranışına görə növündə hər ikisi ola bilər məqsədinə görə bullyingin. Həm məqsədli bullying ola bilər, qəsdən kimisə incidirsən, vurursan, çırpırsan belə deyək. Və yaxud da ki, zarafatla kimisə vurursan, amma o zarafat qəbul eləmir də bunu. O onun pisinə gəlir, bu bullying sayılır. Bu fiziki bullying. Qeyri-fiziki də odur ki, sən onu sözlərlə, hər hansı bir cümlə qursan, sözlərlə istifadə edərək onu incidirsən. Və verbal olaraq, yəni şifahi formada və yaxud da yazılı formada. Təhqir eləyirsən, alçaldırsan, zarafat eləyirsən, bu olur verbal. Qeyri-verbal odur ki, jestlə, mimika ilə, baxışla, hərəkətlə, şəkillərlə, bu kimi formada sən onu incidirsən. Bu olur qeyri-verbal. Məsəl üçün, müəllimdir sizə daimi olaraq göz çöndərir, belə gözünü ağardır, qaşını qaldırır. Bu sizi sıxır. Bu olur qeyri-verbal bullying. Müəllimdir, məsələn, deyək ki, sizlə şifahi formada deyir, gülür, zarafat eləyir, amma başa düşmür də bu adam sizlə deyib, gülüb, zarafat eləyir, xətrinizə dəyəcək. Dərsi eləyənməmisiniz, amma deyək ki, zarafat eləyir. Bu tədris bullyingi sayılır. Məqsədsizdir, məqsədli deyil, amma verbal bullying sayılır. Davranışa görə verbal bullyingdir. Məqsədinə görə isə tədris bullying sayılır, yəni düşünülməmiş bullyingdir. Sonra qeyri-verbalda dedik, gələ sosial bullyingə. Sosial bullyingdə hər hansı bir şəxsin qrup tərəfindən uzaqlaşdırılmalıdır.
Onun haqqında fikirlər bildirməyimizdir, onun haqqında yaxşı danışmamağımızdır. Deyək ki, hər hansı bir mühitli qrup yoldaşıdır, mühitimizdir. Biz bu qrup yoldaşımızın hər hansı birini özümüzdən uzaqlaşdırırıq. Deyək ki, 5 nəfərlik qrupda, məsəl üçün, 4-ümüzün ondan zəhləsi gedir. Biz onu başlayırıq qrupdan uzaqlaşdırmağa. Onun haqqında müxtəlif fikirlər bildiririk, müxtəlif deyək ki, yalanlar danışırıq və yaxud da danışan yalanlara inanırıq, onu özümüzdən uzaqlaşdırırıq, onu başqalarının yanında utandırırıq. Bu kimi şeylər olur nə? Olur sosial bullying. Sosial bullyingdə məqsədli və məqsədsiz formada da ola bilər. Yəni, qəsdən eləməyiniz də ola bilər, qəsdən eləməyə də bilərsiniz. Elə görməzsiniz, amma o insanı incidə bilərsiniz. Bu da oldu bullyingin, yəni incidənin davranışına görə. Bullyingin növləri. Gələk indi bullyingin birbaşa, bullyingin daha doğrusu incidənin kimisə birbaşa özü incitməyi, bir də ki, kimisə əlaqəsindən incitməyi. Yəni, vasitəli və vasitəsiz bullying. Vasitəsiz odur ki, sən konkret olaraq özünü incidirsən. Məsələn, mənə xoşum gəlmir kimdənsə, gedib onu özüm incidirəm. Deyirəm, gülürəm, zarafat edirəm, qəsdən və yaxud da ki, qəsdən olmayaraq. Vasitəli odur ki, kiminsə əlaqəsindən bunu eləyirəm. Məsələn, bax, bunun açıqlamasına baxaq indi, nə demək istəyir burada. Bax, vasitəsiz odur ki, mən kimisə özüm gedib incidirəm. Mən dillə də ola bilər, yəni danışıqla da ola bilər, bunu incidə bilərəm bu adamı. Gedib əl qolla hərəkətlərlə onu vura da bilərəm. Burada özüm eləyirəm deyə, bu olur vasitəsiz bullying. Amma mən kiməsə tapşırıram ki, üçüncü bir adama, sən filan kəsi danla arada bir. Ona nə bilim, arada bir iynəli onu, söz denən ona. Yəni nə bilim, get ona bir qapaz vur. Bu kimi üçüncü adamı ortalığa salıramsa, mən kimsə döymək istəyirəm, bax, mən deyək ki, səni vurmaq istəyirəm, amma ortaya başqa bir adamı salıramsa, ortaya başqasını salıramsa, başqası gəlib səni vurursa, mən istəyirəm, o başqası eləyir bunu. Bu olur vasitəli bullying. Bu da belə. Gəldik dördüncü, sonuncu bullyingin növünə. Bu xüsusi bullyingdir. Xüsusi bullying növü kiberbullying adlanır. İndi görək kiberbullying nə deməkdir bəs? Baxın, kiberbullying xüsusi bullyingin bir növüdür və burada kiberbullyingin özü belə, hətta içində bölünmələr var. Məsələn, deyək ki, biz sosial şəbəkə üzərindən çox istifadə edirik və sosial şəbəkə üzərindən kimisə sözlərlə, yazılı formada təhqir eləyiriksə, onu belə deyək ki, alçaldırıqsa. Bax, bu olur kiberbullyingin verbal növü. Bu birinci növü. Kiberbullyingin verbal növü. Kiberbullyingin, yəni sosial şəbəkə üzərindən kimisə incitməyinin qeyri-verbal növü şəkillərlə və videolarlandır. Şəkillə videolarla onun haqqında hər hansı bir karikatura düzəldirik, onun haqqında hər hansı bir xoşa gəlməyən şəkil düzəldirik və onu paylaşırıq və həmin adamı incitmiş oluruq. Bu olur qeyri-verbal bullying. Bir də var ki, kiberbullyingin üçüncü növü fiziki bullying. Bu fiziki bullying o deməkdir ki, bu kiber hakerlər var, onlar gelir sizin kartlarınızı falan bloklayır, kartınızdan pul çəkir, nə bilim, ondan sonra elektron cihazlarınızda olan bütün məlumatlar, telefonunuzda olan bütün şəkillərinizi oğurlayır. Bax, bu da adlanır kiberbullyingin üçüncü növü fiziki bullying. Və hal-hazırdakı dövrdə insanların çoxusu bu kiberbullyingə məruz qalır. Ən böyük bəlalarımızdan biridir ki, biz insan olaraq kiberbullyingə məruz qalırıq və bullyingin də növlərindən asılı olmayaraq hamısı pisdir. Və hamısının pis olmağı da insanların, deyək ki, özünə qapanmasına və onların hətta intihar eləməyinə belə gətirib çıxardır. Belə, bu da növ olaraq xüsusi növ bullying. Olan kiberbullyingin növləri. Oldu, yazılı formada kimisə təhqir eləməyimiz verbal, şəkillərlə, videolarla kimisə belə deyək də alçaltmağımız qeyri-verbal, kimisə bank hesablarını yarmağımız, onun şəxsi məlumatlarını telefonundan, kompüterdən oğurlamağımız da olur kiberbullyingin fiziki növü. Bəs yaxşı, biz bullyingi necə müəyyənləşdirə bilərik? Buna baxaq. Bullyingi müəyyənləşdirməkdən ötürü sinifdə bir pozitiv mühit olmalıdır, təhlükəsiz mühit olmalıdır. Uşaq özünü ifadə edəcəyi bir mühit olmalıdır sinifdə ki, problemsiz formada, rahat formada uşaq başına gələnləri sinifdə açıb deyə bilsin, sərbəst formada fikirlərini çatdıra bilsin. Sərbəst formada fikrini çatdırsa, utanmasa, çəkinməsə, söz deməyə bacarsa, bu zaman ona qarşı zorakılığın qarşısını almaq olar. Bu birinci növ, daha doğrusu müəyyən edilməyin birinci yolu. İkinci yolu müəllim heyətinin, məktəb heyətinin bir-birindən əməkdaşlığıdır. Çünki məktəbdə bir müəllim dərs zamanı uşağa qarşı olan deyək ki, zorakılıq hərəkətini fikir verməyə bilər. Elə bilər ki, bu bir dəfə baş verir. Dedi axı, bir dəfə olanda bu bullying sayılmır. Bu davamlı olanda bu hərəkət bullying sayılır.
Amma müəllim yoldaşından soruşsa, direktordan, zavuzdan soruşsa ki, görək bu uşaq bu digər bir X uşağa, A məsələn adında olan uşaq, B adında olan uşağa daimi olaraqmı incidir, daimi olaraqmı onun sözünü kəsir, onunla zarafat eləyir, onu vurur. Və bu kimi şeyləri əməkdaşlıq eləyərək soruşsa, bullyingi daha tez müəyyən eləyə bilər. Məktəb heyəti əməkdaşlıq eləsə. Bu birinci, bu da ikinci. Üçüncü, şagirdlərin şəxsi portfolyolarının yaradılmağı. Şəxsi portfolyo nədir? Şagird haqqında məlumatların orada toplanmağı. Akademik məlumatların yox, həm də şagird haqqında belə deyək, emosional məlumatların orada toplanmağı, şagirdin özünü necə hiss eləməyinin, son zamanlarda nələri eləyib, başına hansı hadisələr gəlib, yəni şagirdin şəxsi məlumatlarının da burada toplanmağı akademik göstəricilərdən əlavə bullyingin müəyyən olunmağına kömək edə bilər. Şagird burada deyək ki, onu yaza bilər, başına gələn hər hansısa bir hadisəni, yəni bullying hadisəsini qeyd edə bilər və biz o şəxsi portfolyo ilə tanış olanda həmin bullyingin baş verməsini müəyyən edə bilərik. Dördüncü, valideynlərlə əməkdaşlıq eləyərək biz bullyingi müəyyən edə bilərik. Yəni burada müəyyəndə 3 dənə gedib, ev yox. Bullyingi müəyyən edə bilərik valideynlərlə əməkdaşlıqda. Biz valideynlərin uşağının hal-hazırdakı vəziyyətini soruşa bilərik, evdə nə işlərlə məşğul olduğunu soruşa bilərik və yaxud da digər bu kimi şeylərlə, suallarla valideynlə münasibət qurmaqla biz bullyingi müəyyənləşdirə bilərik. Sonra esse yazdıra bilərik uşaqlara. Məsələn, sinifdəki hər hansı bir situasiyanı və yaxud da həyatlarında gördükləri bir situasiyanı canlandırmaqlarına, esse yazmaqlarına bağlı bir şey tapşıra bilərik. Onlar da həyatda gördüyü hər hansı bir zorakılıq hadisəsini və yaxud da öz başına gələn bir hadisəni yazanda, müəllim olaraq biz bu esseni oxuyanda oradan esseni oxuyub şagirdin başına gələn bullying hadisəsini müəyyənləşdirə bilərik. Sonra anonim sorğu keçirdə bilərik. Müxtəlif suallar tərtib edə bilərik. Sorğulara suallar yaza bilərik. Bu sorğularda hə, yox cavablarını qeyd edə bilərik və bu hə, yox cavablarını qeyd etməklə də anonim sorğu keçirdərək anonim formada, heç bir ad soyad yazılmadan sinifdə bullying hadisəsinin olub-olmadığını müəyyənləşdirə bilərik. Bu da bullyingi müəyyən etməyin 6-cı yolu. Belə. Gəlib bullyingin qarşısının alınması yollarına. Yaxşı, müəyyən elədim ki, sinifdə bullying var. Yaxşı, bu bullyingin mən necə qarşısını ala bilərəm? Necə bu problemi düzəldə bilərəm? Bunun üçün ilk növbədə mən uşaqlarda mənəvi dəyər formalaşdırmalıyam. Uşaqların mənəvi dəyərləri yüksək olmalıdır ki, onların hər hansı bir bullyingə yol verməsin. Və yaxud da əgər bu hadisə varsa, mənəvi inkişafı artırmalıyam ki, bu hadisənin qarşısı alınsın. İkinci, emosional intellekt formalaşdırmalıyam. Biz bundan əvvəl dərsdə öyrənmişdik, özünü dərk, özünü idarə etmə, motivasiya, empatiya, münasibətlərin idarə olunması. Mən emosional intellekti formalaşdıranda bir şagird özünü başqasının yerinə qoymağı bacaracaq. Və yaxud da münasibətlərin idarə olunması komponentini formalaşdırıramsa, o digər insanları incitməməli olduğunu dərk eləyəcək. Yəni, mənim bu nəzəriyyəni onda formalaşdırmağım bullyingin qarşısını ala bilər. Sonra, buzqıran strategiyalarından istifadə. Mən şagirdlərin ilin əvvəlində bir-birlərindən tanış eləyirəm, müxtəlif suallar verməklə. Bir-birlərinin hobbilərini bilirlər, nəyə çox sevirlərsə onu öyrənirlər, bir-birlərini yaxından tanıyırlar. Belə deyək, buzqıran strategiyaları bir-birlərini yaxından tanımağına kömək eləyir. Və uşaqlar bir-birlərini yaxından tanıyanda, bir-birlərinə qarşı hər hansı bir zorakılıq halına yol vermirlər. Çünki insan bir-birini tanıyanda onu bir qarşıdakı insanı çox istəyir və çox istədiyi insanı incitməyə çalışmır. Əksinə eləməyə çalışır. Onu həmişə belə hörmət eləməyə çalışır. Bu da üçüncü. Gəlir dördüncüyə. Valideynlərlə əməkdaşlıq və onları maarifləndirmək. Biz bullyingin qarşısını almaqdan ötürü valideynlər ola bilsin ki, məktəbdə yox, məktəbdə olmurlar təbii ki, sinif, evdə şagirdlərə qarşı bullying hadisəsi baş verir və davamlı olaraq olur bu. Valideyn bunu istəmədən, bilməyərək eləyir. Dedi, yaxı, məqsədli və məqsədsiz forması var. Evdə valideyn məqsədli yox, məqsədsiz formada bir düşünmədən şagird öz övladına qarşı bullying hadisəsi eləyə bilər. Yəni, davamlı olaraq onu incidə bilər. Məsəl üçün, davamlı olaraq hər gün uşaq məsəl üçün gec yuxudan duranda, məsələn, gedib onu hər gün danlayır. Bu bullyingdir. Yəni, bunu gec yuxudan oyanmağın yolunu öyrətmir ki, necə yuxudan oyanmaq olar. Əksinə hər gün danlayır. Bu bullying hadisəsi sayılır. Məktəb psixoloqu ilə, daha doğrusu valideynlə əməkdaşlıq eləmək, bu psixoloq da ola bilər, müəllim də ola bilər. Maarifləndirmək valideyni bullyingin qarşısını alması yollarından ola bilər. 5-ci, məktəb psixoloqla əməkdaşlıq. Biz psixoloqla əməkdaşlıq eləyirik bir müəllim kimi, görürük ki, hansı şagirdin müəyyən problemləri var və problemlərini araşdırırıq. Əlavə bundan olaraq müəyyən suallar tərtib edir psixoloq deyək ki, sinifdə sorğular falan keçirdir. Yəni bununla da bullyingi müəyyənləşdirir və bununla da biz bullyingin qarşısını ala bilərik. Psixoloqla əməkdaşlıq eləyərək uşaq haqqında müəyyən fikirlər irəli sürüb
onu bullyingin qarşısını ala bilərik və yaxud da bullidirsə, əgər kiməsə əziyyət verəndirsə, bu prosesin də qarşısını ala bilərik. Sonra şagirdlərin özlərini maarifləndirməklə, bullying hadisəsinin nə olduğunu bildirməklə, onlara bullyingi izah eləməklə, bir şey çünki uşağa izah eləyəndə o həmin şey eləməkdən çəkinir. Məsələn, bullying hadisəsinin nə olduğunu, bullyinglə bağlı müxtəlif situasiyalar gətirəndə biz özümüz də görə bilirik ki, hə, o vaxtı müəlliflər bu bullying demiş. Mən bunu bilmirəmmiş. Amma biz şagirdlərə maarifləndirəndə, bu bullying haqqında izah verəndə onlar bullyingin nə olduğunu biləcəklər və özlərinə eləməklərini xoşlamadıqları kimi kiməsə də eləməyəcəklər bu bullying hadisəsini. Sonra 7-ci, müəllimin rol model olması. Yəni müəllim nümunə olmalıdır sinifdə, nə mənada? Hər mənada. Yəni bullying eləməməlidir müəllim. Şagirdlərlə belə deyək də o düşünmədən və yaxud da düşünərək onları incitməməlidir. Hər bir variantda onlara xoş davranmağı bacarmalıdır. Yəni onlara qarşı bullying hadisəsinə yol verməməlidir. Müəllimin özü bully olmamalıdır. Müəllimin özünün xoş davranmağı, bully olmamağı onlarda, uşaqlarda müəllimi bir rol model kimi görməyi, bir nümunə görməyi, onu belə deyək də, özlərinə düzgün, özünü rəftar edən adam kimi seçməklərinə kömək eləyəcək. Və bu da bullyingin qarşısının alınması yollarından biri sayılır. Müəllimin rol model olmağı. Bu da belə. Qısalaşdırsaq, bullying nə oldu? Bullying bir insanın digər insanı sıxmağı, ona qarşı zorakılıq tətbiq eləməyi. Məqsədinə görə bölündü 2 yerə. Məqsədli qəsdən, məqsədsiz qəsdən olmayan. Qəsdən olmayanda 2 yerə bölündü. Düşünülməmiş münasibətə görə bullying, yəni kimləsə münasibətdə düşünmədən ona qarşı bullying eləyirsən və tədris bullyingi, öyrənmə zamanı, öyrətmə zamanı kimisə incidirsən. Davranışa görə bullyingin növləri fiziki və qeyri-fiziki. Fiziki odur ki, əl-qolundan onu gedib vurursan. Qeyri-fiziki odur ki, sözlərlə, verbal olaraq, hərəkətlərlə, yəni vuraraq yox, sadəcə jestlərlə, mimikalarla, baxışlarla, bu olur qeyri-verbal. Sosial odur ki, bir qrupun bir nəfəri zorakılıq eləməyi, bir nəfəri sıxmağı. Bu da sosialdır. Birbaşa və yaxud da dolayı yolla təsirinə görə bullyingin növü bölünür 2 yerə, vasitəsiz və vasitəli. Vasitəsizdə özün kimisə incidirsən, arada heç kim yoxdur. Vasitəlidə üçüncü bir şəxs var. Sən kiməsə tapşırırsan ki, digər ikinci şəxsi o incitsin. Yəni kimdənsə xoşun gəlmirsə, sən deyirsən qardaş var, deyək ki, qardaşın kimisə döyürsən yerə. Bu olur vasitəli bullying. Kiberbullying də nə idi? Kiberbullying belə deyək də, sosial media üzərindən aparılan bullyingin, yəni sosial şəbəkələr üzərindən aparılan bir bullying idi. Bunu da özü bölünürdü 3 yerə. Birincisi verbal. Verbal o idi ki, kimdənsə yazılı, kimisə haqqında nəsə yazırdın. İkincisi qeyri-verbal. Qeyri-verbalda o idi ki, sən kiməsə şəkillərini, videolarını karikatura formasına və yaxud da digər bir xoşagəlməz formada paylaşırdın, onun haqqında olan bir şeyləri. Üçüncüsü nə idi? Fiziki bullying idi. Fiziki də o idi ki, sənin bank hesablarını oğurlayırdılar, kartından pul çəkirdilər, sənin deyək ki, Gmail-i oğurlayırdılar, oradakı nömrələri götürürdülər və ya şəkilləri pozurdular. Bu da olurdu xüsusilə bullyingin, kiberbullyingin üçüncü növü olan fiziki bullying. Belə, bu da bullyinglə bağlı mənim bu günlər sizə danışacaqlarım.